الحمد لله والصلاة والسلام على رسول الله خبتون بن أحضان رحم الله رضي الله في غنبره صلى الله عليه وسلم لمشتريه لأعلمن أقواما من أُمَّةٍ يأتون يوم القيامة بحسنات، أمثال جبال تهامة بيضاء Fəcəaləhəllahu əzə və jəlləhə bəəmmənsura. Mən ümmətimdən elə qovümlər, elə insanlar tanıyıram ki, onlar qiyamət günü gələcəklər böyük dağlar qədər həsanətlərlə. Və Allah təala onları havada uçan toz döndürəcək. Səvbanəllah yani deyir ki, ya Rasullullah, onları bizə vəsf verə. Açıqla ki, biz özümüz də bilmədən onlardan olmayaq. Peyğəmbərə sallallahu əleyhi və səlləm deyir ki, amma innahum ikhwanukum. Amma Allah sizin qardaşlarınızdır. Amma injillatukum sizin dəriləri, dərinizdir. Və ya huduna minal leyli kematahuduna. Və siz necə gecə namaz qılırsınızsa, onlar da gecə namazı qılırlar. Və lakinnəhum aqwamun. Lakin onlar elə insanlardır ki, izə xaləvu bi muharimillahi tahquha. Allahın haramları ilə xalvətdə qalanda Bu haramları çeyniyirlər, bu haramlar edirlər. Və şək yoxdur ki, xəlvəttə olan günahların insanın Allahın dinində tərsinə getməsində, Allahın dinində irəli yox, geriləməsində böyük təsiri var. Və xəlvəttə olan günahlar İnsanın qəlbində Allaha təziminin zəif olmasının unvandıdır. Xəlvətdə olan günahlar unvandır, əlamətdir ki, insanın qəlbində Allaha təzim zəifdir. Allah uca tırmır. İbn Cəvzi rəhmədillərin ki, "Əl-hadırə-l-hadırə minə-z-zülub" günahlardan çəkinin. Günahlardan çəkinin, xüsusən də halvətdəki günahlar. Fə innel mübarizə təllahə təsqitul abd min aynihi. İnsanın Allah'a qarşı asiliklə bürüzə verməsi, bariz asil eləməsi Allahın gözündən insan salır. İnsan Allahın gözündən düşür. Çəkin di günahlardan və özünlə Allah arasında olan düzəlt, özünlə Allahın arasında olan münasibəti, günahları tərk edərək, itaatlərdən yapışaraq düzəlt ki, gizlində olanı, xəlvətdə olanı düzəlt, Allah təala da sənin aşkarını düzəldər. Sənin aşkarını islah edər. İbnü Ərabi deyir ki: "Əxsarul xasirinə man abdalin-nasi salihə əməlih." hüsrana uğrayan insanların içərisində ən uduzanı o kəsdir ki insanlara yaxşı əməllərini göstərir ən çirkin əməlini ən pis əməlini isə ona şah damarından da yaxın olan Allah göstərir təklikdə qalandı eləyir və min əsari yuxşə ala sahibihi minə fəzihatəti əمام-ı xalqı fi-dünyə və axirə. Və xəlvətdəki günahların da təsirindən xəlvət günahlar edən insan, xəlvətdə ağzlıklər edən insan üçün rüsfayçılıq dünya və axirət rüsfayçılıqdan qorxulur. O insana dünyada və axirətdə rüsfayçılıq üz verə bilər. İbn Əcəz də deyir ki, və qəd yuxfi Ər insanu ma yardahulllahu azza wajalla fa yudhiruhullahu subhanahu alihi wlaw ba'd heen Bəzən insan Allahın sevmədiyi Allahın razı olmadığı bir şeyi insanlardan gizlədir. Təklikdə etsə də, xəlvətdə etsə də insanlardan gizlədir. Və Allah Taala gecdə olsa onu üzə çıxarır. Və o şeyi insanlar danışmağa başlayırlar. Hətta insanlar onu görməsələr də belə. Və bəlkə o, sahibini bir musibətə salar ki, onu xalq arasında ifşa etsin. Bəzən də görsən Allah təala insanı, o xəlvət günahlar edən insanı elə bir bəlayə salır ki, insanlar arasında onu rüsfə edir. Fəyəqunu cavaben likulli ma xfa minə zunub. Və udra O insan da gizlətdiyi, əlbəttə etdiyi günahların bir cavabı olur. Və dəlikə aləmənnəs, ənnə hənaka mən yucazi ala zərlə. Bu da insanların bilməsi üçündür ki, insanlar bilsinlər ki, günahlara görə cəza verən Allah var. Elə bilməsinlər ki, gizlətdiyi hər şeylər gizli qalır. Ata ibn Əbi Rabah bu ayə haqqında deyir ki, Allah təala ta Talik surəsində buyurur: "Yəumət tubulə səra". O gün sirlər açılacaq. Zalikə savm və salat və gusl cənabe. Di namaz, oruç, cənazələri yumaq, gusl etmək, cənazələri bunlar gizlidə olan işlərdir. Və əşə yəqul qad sumtu. Əgər istəsəydi deyərdik mən oruç tutmuşam. Amma oruç tutmamışdır. Namaz qılmışam, Halbuki namaz qılmayıb. Gusül almışam, Halbuki gusül də olmayıb. Yəni günahlar açılacaq. O gün sirlər açılacaq. Hətta dünyadaykən görürsən, insanlar rüsvayçılıq olur. Necə ki Yusuf surəsində Allah Taala bizə bunu bildirir, hansı ki, Yusuf aleyhissalamı o vəzirin qadını xəlvətdə ikən Pis əmələ zinayətə dəvət edir və qapıları bağlayır və deyir ki, və غلقت الابواب وقالت هيت لك və qapıların hamısını bağlayır. Və vaxtda qapıları möhkəm bağlayır və deyir ki, gəl. Yusuf peyğəmbəri zinayətə çağırır. Qapılar möhkəm bağlı, heç kəs yox, lakin Allah təala həmin səhifənin axırında və deyir ki, Və qərar nisbatun fil-madinatu ra'atil azizi turavidu fataha an-nafsihi qad ishqafa hubba şəhərin qadınları danışır. Baxmayaraq ki, qapını bağlayıb tək qalıb Yusuf peyğəmbərlə amma şəhərin qadınları danışırlar ki, vəzirin yoldaşı Zədidə qadın köləsinə gözü düşüb, aşiq olub, onun sevgisi qəlbinə bürümüşdür. Və İbn Qayyim Rəhməlla dilir ki: Əcmə ul-Alifun billah, Allahı tanıyanlar icma ediblər ki, xəlvətdəki günahlar insanın dinində girilməsinin səbəbidir. Bütün sahələrdə girilməsinin səbəbi xəlvətdəki günahlardır. İbn Rəcab deyir ki, xətimətu su təkonu bisabə dəsisə-tə batına binə abdülrəbih insanın axırının pis qutarmağı pis sonluq insanla rəbbi arasında gizli bir pisliyin bir dəsisin səbəbidir Allah qorusun yaxşı müalicəsi nədir xəlvət günahlardan birincisi gizlində də aşkarıda da olsan Allah səni görür Allah səni eşidir Allahın nəzarətindəsən da Allahdan gizli heçnə qalmış. Və Peyğəmbər sallallahu əleyhi və səlləm Əbu Zərra deyir ki: "Qusika bi taqwallahi ta'ala fi sirri amrika və alaniyyatihi." Mən sənə Allahdan qorxmağı, təqvalı olmağı tövsiyə edirəm. Sən gizli işində də, aşkardakı işində də. İkincisi, həlvətdə çox qalma. Tək qalma. Tək oturma. Və bəzi insanlar günah edir, asiliklər edir xəlvətdə qaldığı zaman. Xəlvətdə qalanda şeytanın hakimiyyəti ona güclənir. Pisliyi əmrilən nəfsi ona qalib gəlir və şəhvəti hərəkətə keçir və o insan da günah asiliklər edir. Buna görə deyir ki Və idə xaləutə bəlibətin fi zulmətin Və nəfs də toyana çağırır. Əgər zülmət qaranlıqda özün tək qaldığın zaman nəfsin də səni günaha, asiliyə sövq edirsə. Zülmət qaranlıq heç kəs görmür. Nəfsin də səni günaha sövq edir. Fəstahiy min nazari illahi və qul laha innal ladzi xalaqa zalam yirani. Məsən də Allahın baxışlarından həyət et və öz nəfsinə deyir ki bu zülməti yaradan görür. Yəni, zülmət qaranlıqda heç nə görmür, amma zülməti yaradan görür. 4-cü, 3-cü Allah'a yalvar, dua et, Allahdan istəki Allah da Allah səni günahlardan uzaqlaşdırsın. Allahdan istəki Allah Tala sənin qəlbindən günaha olan sevgini çıxartsın. Asiliklərə olan sevgini çıxartsın. Allah'a dua et ki Allah Teala günah isteğini sənin gəlbindən çıxarsın. Necə ki səhabə peyğəmbər sallallahu əleyhi və səlləm yanına gəlib deyəndə ki, "Ya Rasulullah, zina etmək istəyirəm." Peyğəmbər sallallahu əleyhi və səlləm ona tövsiyə edir. Ya səhabə cavan idi, istək olsa da gəlir peyğəmbər sallallahu əleyhi və səlləm yanına dərdini danışır. Alimlər deyir ki, yəni müsəlman da gərək belə bir şey olanda peyğəmbər sallallahu əleyhi və səlləmin varislərinə, yəni ilim əhline öz dərdini danışsın ki, məsləhətdə, məsləhətdə fayda var və Allah Tala insana bir çıxış yolu göstərir. Və səhabəyə peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, istəyirsən misən xalanla eləsinlər, sənin bibinlə hər dəfədə deyir ki, "Yox, istəmərəm." Və sonra dua edir. Peyğəmbər sallallahu əleyhi və səlləm əlini qoyur həmin səhabənin sinəsinə və dua edir. Və deyir ki, "Allahumma tahhir qalbahu." Allahum onun qalbını təmizlə. Günahını bağışla və ayıb yerini görüm. Və səhabə duranda deyib vallahi istək yox oldu artıq qəlbimdə. Yəni o zinaya istək qalmamışdı. O istək hissini Allah çıxarır insanın qəlbindən. <laughs> Bəli. Onun üçün dua, yalvarış, yəni insan dua edirsə Allahla yolaşacaqdır. Dövlüm üçün nəfslə mücadilə aparmaq, vəsvəsələri dəf etmək və Allah'a itaatlə insan nəfsini təmizləməyə çalışmalıdır. 5-incisi sən şiddətli hədəni fikirləş. Fikirləş ki, səbəbən hadisində etdiyin əməllər böyük dağlar boyda həsənətlər gəlirsən qiyamət gün toza dönüb yoxdur. Elə bir keçələməməsən. Günahlar səbəbiylə hansı günahlar? Xəlvəttə gizlində olan günahlar. 6-incisi Allahın əzəməti 5-incisi və 5-incisi hədəydi də. 6-ncısı Allahın əzəməti, təzim. İnsanın qəlbində Allaha təzim olmalıdır. Allahın nəzarəti. Allah Tala hər şeyə nəzarət edir. Allah Tala hər şeyi görür. Hər bir halında Allah səni görür. Və İbn Mubarək deyir ki, "Ən-ləzi yahijul xəwf" hətta yeskuna fil qalbi dawamul muraqabati fil sirri wal alaniya insanda qorxunu hərəkətə gətirən ki insan qorxu qorxu qəlbində məskən salasına Allah qorxusu nədir gizlində də aşkarda da Allahın nəzarəti muraqabani daim insan onu fikirləşməsidir Və sonra bil ki, qardaşım, günahlar istər xəlvətdə olsun, istər aşkarda olsun, günahlar insanın ruzidən məhrum olmasının səbəbidir. Və həmçinin günahlar insanın müvəffəqiyyətsizliyinin səbəbidir. Günahlar səbəbiylə insan çox xeyirlərdən məhrum qalır. Günahlar səbəbiylə insan yaxşı işlərə müvəffəq olmur. Xeyir amellərə müvəffəq olmur, Allahın razılığı olan işlərə müvəffəq ola bilmir. Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki: "İnəl əbdə layuhramu rızqə biz-zənbi yusibuhu." Qul etdiyi günaha görə ruzidən məhrum qalır. İbn Qayyim rəhimehullah deyir ki: Günahlar işlərin insana çətinləşməsinin səbəbidir. Necə ki Allah qorursu təqva. İnsanın təqvalı olması insan üçün işlərini asanlaşdırır. Təqva varsa insanda o insana işlər asan olur. Allah da onun üçün işlər asanlaşdırır və günahlar da günahlar səbəbiylə insanın işləri çətinləşir. Allahdan istəyirəm ki Allah Tala bizi haqq ilə özündən qorxanlardan etsin və Allah təala bizim həm aşkarımızı, həm gizlimizi islah eləsin. Amin. Həm xəlvətdə əməllərimizi, həmçində aşkarda əməllərimizi Allah təala islah eləsin. Subhaneke Allahu